Xəbər verdiyimiz kimi Yardımlı rayonu Honuba kəndi yaxınlığında dağlı ərazidə meşə zolağında yanğın davam edir. Yanğının söndürülməsi və geniş əraziyə yayılmasının qarşısını almaq məqsədi ilə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğına Mühafizə Xidmətinin yanğına mühafizə bölmələrinin mülki müdafiə qoşunlarının və Cənub Regional Mərkəzinin ümumilikdə 130 nəfər şəxsi heyəti, həmçinin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Meşə Təsərrüfatı Mərkəzinin əməkdaşları və yerli sakinlər mürəkkəb dağ birliyi şəraitində yanğın söndürmə işlərini həyata keçirirlər. Yanğından yeni görüntüləri təqdim edirik. Arxadan gir, arxadan. Əsas o quru odunlar qoymayın, tutub yansın. O kötü aşağı deyirlər, mən əfsir fsir ay söndürəm, şey, ona bir şey lazımdır, yarmak lazımdır, su lazımdır. Hayda, nasıl yani? Nasıl?